Qanuni 2 otaq, elektronika xaric, bütün əşyaları ilə 95 min manata 70 kvadrat metr sahəsi olan mənzil təqdimat eləyirəm. Nəzərinizə çatdırım ki, mənzilimiz, bax belə deyim, şirkət tərəfindən gedib Padmaya 1200-1300 manata mənzil alırsınız. Mən sizə o qiymətə əşyalı bir dənə elektronika çıxacaq. Qanuni 2 otaq, kupça necə? Bax, onu da nəzərinizə çatdırım. Deməli, binaya kupça verilib, amma ev sahibi gedib kupçanı götürməyib. Yəni rahatlıqla gedib kupçanı götürə bilərsiniz. Bu hissədə yerləşən mətbəx sahəsi qanuni 2 otaq olduğu üçün bütün pəncərələrin qarşısı açıq, eyvana çıxışı var. Nəzərinizə çatdırım ki, Masazır qəsəbəsində yerləşir. 525, 535, 569 nömrəli avtobuslara çıxışı var. 525 nömrəli avtobus Memar Əcəmi metro stansiyası, 535 Xırdalan şəhəri, 569 isə Avtovağzal metro stansiyasına işləyir. Bax bu hissədə isə yerləşən sanitar qovşağı tam təchizatdır. Zəng vurun 070 330 90 nömrəmlə əlaqə saxlayın, bu mənzili əldə edin.